Salam. Bugün Xırdalan şəhərində 2 mərtəbəli gözəl bir həyət evi çəkib sizə təqdim edəcəm. Həyət evimiz super təmir, geniş bir həyəti var. Bu zirzəminlə bir yerdə 3 mərtəbə sayılır. Və bunu burasına, bu qaraj yerinə, zirzəmiyə kanalizasiya sistemi çəkilib. Yayda burada oturmaq da olar. Və gördüyünüz kimi kombi sistemi çəkilib bura. Və burada kanalizasiya xətti tam hazır. Yaşayış olunub təmirdən sonra. Sahəsi 120 kvadrat metr. 4 otaq. Və görürsünüz. Zirzəmisi çox hündürdür və çıxıram. Otaqlarla sizə tanış edeyim. Sənədə tam mülkiyyətdir. Torpağın və evin çıxarışı var. Gördüyünüz kimi. Bura evimizin koridorudur. Tam təmir. Bir otaq aşağıdadır. Bura evimizin zalıdır. Çox geniş, işıqlı bir zalı var. 3 otaq üstədir. 2 dənə sanuzeli var. Birinci, ikinci mərtəbələrdə. Və bu bir sanuzel. Birinci mərtəbədə yerləşən. Bura mətbəx. Onu da deyim ki, bütün otaqlara pəncərə var, işıq düşür. Və çıxıram ikinci mərtəbəyə. Çox gözəl təmir olunub. Çox əla. Düşmə bir ev. Qiymət də çox münasibdir. Və bu da ikinci bir sanuzelimiz. Və bu ikinci otaq. Təmiri əla. Buranın da bütün pol laqlanıb. Və bu üçüncü otağımız. Və buradan da evimizin eyvanı var. Eyvanla çıxa bilərsiniz. Və bu da böyük bir eyvanı. Qazı, su, işığı, hər bir şey daimidir. Yaxınlıqdan avtobus keçir. Məktəb yaxında, bağça yaxında. Və bu da dördüncü bir otaq. Qiyməti 80.000 manat. Real alıcıya endirim olacaq. Çox düşmə bir qiymət. 120 kvadrat, 2 mərtəbə, 4 otaq, həyət evi. Xahiş edirəm kanalıma abunə olub, like düyməsinə vurmağı unutmayın. Təşəkkürlər.